ancaq nazir istəyirəm məni qəbul eləsin sözümü deyim. Ayrı yolum yox. Prezidentə də səslənirəm. Məhkəmələr başlı başına buraxılıb. Məhkəmələr işə baxmır. Məhkəmələr günah cinayətkarı qaldırır göyə. Günahı olmayanı ayağının altına qoyub əzir. Bizim sözümüzə işdən yox. Vətəndaş Bəsti Məmmədova Ədliyyə Nazirliyi qarşısında tək adamlıq aksiya keçirib. O bildirir ki, Nicat Həsənov adlı şəxsə verdiyi borç pul məbləğini geri ala bilmir. Deyir ki, məhkəməyə müraciət etsə də sözü gedən şəxs məhkəmələrə gəlmir və xanımın aidiyyatı qurumlara etdiyi müraciətlər də nəticəsiz olaraq qalır. Təfərrüatlar video reportajda. Məhkəmənin qərarı çıxıbdır. İki dəfə məhkəmə olub, gəlmir məhkəməyə. Məhkəməyə gəlmir, məhkəmədə tutur. Bir ayda heç çağırmırlar da bizi. Burada duracağım, nazik beni. Qəbul eləyəcək, oturacağım burada. Beyəcə burada yatacağım. Beni qəbul eləsin. Mən işim bir dənə bu Nicat Həsənovdandır. Mən pulumu vermir, özə vəzən gelir ki. 7-8 yerdə öyüm var. Mən daydayım var. Satıb özümü qutaracağım. Kızı, sen pul vermeyeceksin. Akşam da zengeliyip bak bu ne. Her yere demişim. Her yere. İş gidip çıkın merkemeye, merkemeye gelmir bu adam. İki defa merkeme olup gelmir merkemeye. Gelmir. Niye merkeme tutmur bu cinayetçarı? Kamran Aliyev ben dayımdı, ben onun işçisiyim. Yıganlık eliyip, dele duzluk eliyip. Gelip orada demişim. Diski de vermişim. Erze de vermişim. Bak buyum oradaydım. Ağdaş da. Azizov Ehmet var. Vekil. O yazı Primoy Prokurunun da üstüne. Planoy her yere. Mercemeye hemen bu Nicat Həsənovdan da danışır. Kalkın bulun get ver. Bu adam der ki ben sana pul vermeyeceğim. Ben dayı dayım da var. Görsen hiç mercemeye de gelmirəm. Beni tutmayın. Ben 4 nöferin şahitliyle vermişim. Esas da var. Boynuna da götürüp. Ki getirip çumda veripler. Filan yerde veripler. Merceme tedbir gör. Evet nedir? Deyir dayı dayım var. Sen geleyim ve de azıcık verir ki 7-8 yerdeyim var. Sen ne söylemişsen sen ne paşımyan demişsen. Mən heylə demişəm, mən sənə pul verməyəcəm. Özümü qutaracağam, sənə pul verməyəcəm. Yazmışıq da neçə dəfə prokuroruldan cavab gəlibdi, araşdırma gəlibdi. Ondan sonra bu səhv burada telefonda səsi var, diskiyə götürüb gətirmişəm. Xahiş edirəm, nazirlik mənim diskimi götürsün, məni qəbul eləsin, baxsın. Mənə inanmış, səsi burada, adı burada, özü burada. Və pulumu alıb verəcək. Mən kasıb adamam, beynəlxalq bankdan pul götürüb vermişəm. İndiyətən 1000 dollardan da artıq pul ödəmişəm. Xahiş edirəm, zəng eləyib soruşsunlar. Mənim yanı qəbul eləsin. Nazirliyə, heç ara getmeyeceğim. Nazirlik qəbul eləsin məni. Gəlmişəm bir dəfə bura. Qapıdan biri deyib ki, mənə nömrə verib ki, ged öydən zəng elə. Özə mənə acıqlanıb ki, az nə istəyirsən? Nazir sizsiniz. Xeyr. Nazirin qəbul şöbəsinə məhzət edəm. Mən nazirin özünü istəyirəm. Siz özünü yetər kim qəbul eləyəcək onu deyin də. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.